Türkiyədə prezident seçimi ikinci tura qaldığından namizədlər təbliğat təşviqat kampaniyalarını davam etdirəcək. Sözsüz ki, həm Rəcəb Tayyip Erdoğan, həm də Kemal Kılıçdaroğlu'nun seçki qərargahları bəzi bölgələrdə səslərin aşağı olmasının səbəblərini də araşdırmağa çalışacaq. Neticeler gösterir ki, hazır ki prezident Cumhur İttifaqının namizədi Rəcəb Tayyip Erdoğanı əsasən Anadolu bölgəsi, təbii fəlakətin baş verdiyi vilayətlər, doğulduğu Rizə və ətraf şəhərlər dəstəkləyib. Millət İttifaqının namizədi Cumhuriyyət Xalq Partiyasının sədri Kemal Kılıçdaroğlu isə əsas səs çoxluğunu Cənub və Cənub-Şərq bölgəsi və anadan olduğu İzmir vilayətinə qazanıb. Xaricdə yaşayan Türkiyə vətəndaşlarının seçiminə gəlincə, Azərbaycandan səslərin 49,42% 3263 nəfər Erdoğana, 41,92% 2768 nəfər isə Kılıçdaroğluna səs verib. Ata İttifaqının namizədi Sinan Oğana isə 424 səs verilib. Ümumiyyətlə, Türkiyədəki seçkilər yalnız bu ölkənin deyil, bütün dünyanın diqqət mərkəzində idi. Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden jurnalistlərə açıqlamasında deyib, kim qazanırsa qazansın, dünyanın o hissəsində kifayət qədər problem var deməklə, Türkiyədəki seçkilərə biganə olduğunu göstərməyə çalışıb. Rusya Prezidentinin mətbuat katibi Dmitri Peskov isə seçkilərə dair bunları deyib. Bizi Türkiyə ilə müxtəlif sahələrdə geniş, qarşılıqlı, faydalı əməkdaşlar birləşdirir. Buna görə də seçki barədə xəbərləri böyük diqqətlə izləyirik. Qeyd edək ki, 28-ci çağırış Türkiyə Böyük Millət Məclisinə də mübarizə gərgin keçib. 24 siyasi partiya və 151 müstəqil namizədin qatıldığı seçkilərin nəticələrinə görə Cumhur İttifaqı parlamentdə yerlərin çoxuna sahib olub. 49,46% səs. Hakim Ədalət və İnkişaf Partiyası 600 yerli parlamentdə yerlərin 35,16%-nə sahib olub ki, bu da 267 millətvəkili deməkdir. Onlardan 15-i Nazirlər Kabinetinin üzvləridir. Aralarında Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu, Daxili İşlər Naziri Süleyman Soylu, Milli Müdafiə Naziri Hulusi Akar da var. Vitse-prezident Fuad Oktay da həmçinin millətvəkili statusu qazanıb. İttifaqda birləşən digər partiyalar, Milliyyətçi Hərəkət Partiyası 50 deputat, Yenidən Refah Partiyası isə 5 deputatla təmsil olunacaq. Millət İttifaqı isə seçicilərin 35,2%-nin səsini qazanıb. Cumhuriyyət Xalq Partiyası 169, İYİ Partiyası 44, Yeşil Sol Partiyası isə parlamentdə 61 deputatla təmsil olunacaq. Bəxtiyar Fətullayev, ATV Xəbər.